Burada çamadan görürük. Bu nə çamadan? O çamadan hazırdır ki, elə bir günləri Cəbrayılın alınmasının münasibətində hamını təbrik edirəm. Bizim doğma kəndimiz Mehdinin cəmatını təbrik edirəm. Çamadan onu tördük ki, hazıram ki, yol açısın gedim evimə, olmama kəndimə kəsirəm. Burada dizimi qoyumu torpaqını. Cəbrayıl rayon Mehdili kənd sakini 67 yaşlı Teymur Hüseynovun həyatda ən böyük arzusunun reallaşmasına artıq saylı günlər qalıb. 27 ildən sonra rəşadətli ordumuz sayəsində Mehdili kəndi də işğaldan azad olunub. Bugün bütün Cəbrayıllılar kimi Hüseynovlar ailəsinin də sevinci yerə göyə sığmır. Mənim ən böyük arzularım odur ki, hissim odur ki, sevincimin həddini tutu yoxdur. Ən böyük arzum odur ki, elə gedirdim kəndə girəndə dizlərimi qoyub yerə torpaqını. Edə bilirəm ki, mənim kimi hamının elə arzuları var. Allah hamımızı arzusuna çatsın. Çünki Allah qoysa yerlərimiz minadan təmizlənsin, cəmaatımızdan gedək oraya. Birinci, ən birinci gedək qəbristanlığımızı ziyarət edək. Orada dualar oxudaq, ehsanlar verək. Burada ölənlərimizi də yad edək orada. Qoy şəhidlərimizin də ruhu şad olsun ki, biz getdik elimizə, obamıza, ürəyimizdə olan arzuları Allah həyata keçirdi. Olan da yeri cənnət olsun. Ömrünün ən gözəl çağlarını Cəbrayılda keçirən Teymur kişi deyir ki, bu illər ərzində tək təsəllisi Mehdildəki evlərinin rəsmi olub. Bu şəkil mənim kətdə olan yaşayış evimdir. Onu bacım oğlu uşaqdır o vaxt görəndə, sonra onu elə belə xəyalına gətirib nətər var edə çəkibdir. Ona baxıram, yatanda yatıram. Elə bir gün yoxdur ki, mən oradan çıxanam, mən yuxuda oraları görmüyüm. Çox həsrətli olmuşam. İndi Allah şükür yuxum reallığa çevirəcək, gedəcək. O şəkildə mənim orada uşaqlığım orada keçir, cavanlığım orada keçir. Bütün həyatım o həyatda rəhmətli atam-anamla bir yerdə keçir. Teymur kişinin həyat yoldaşı Əfruz Hüseynovanın sözlərinə görə kəndlərinin düşmən tapdağından azad edilməsi xəbəri ömrünün ən şad xəbəri olub. Əfruz Hüseynova bildirir ki, indi artıq onlar köçkün deyillər. Oğlum, təsəvvürümüzə gətirə bilməzsiniz ki, az qaldı ürəyim yerindən çıxsa. İndin özündə də ürəyimdə elə bir his var ki, onu mən izah edə bilmirəm, danışa bilmirəm. Şükür bugünə, şükür. Allah ordumuzun qalib gəlməsi üçün nə var eləsin, ilahidən istəmişəm. Bəli, bəli, köçkün deyilik. Köçkün deyilik. Arzumuz budur, üstürmanız oraydı. 27 il öncə Mehdilidən 10 nəfərə yaxın ailə üzvləri ilə çıxan Hüseynovlar indi kəndə 20 nəfərlə qayıdacaqlar. Dədə-baba yurduna ilk dəfə qədəm qoyan ailənin gəncləri isə daha da həyəcanlıdır. Mən valideynlərindən, babadan, nənədən eşidirəm, amma erməni tapdağından azad olunandan sonra inşallah orada görəcəm, canlı görəcəm öz kəndimizi. Mehdil kəndi haqqında çox gözəl dediklərini eşitmişəm. O xəbərlərdə dediklərində Mehdili kəndi işğaldan azad olunub. Onda sevincimin həddi hududu yox idi. Çox sevinirdik, hamımız bir olub sevinirdik. Bugün Cəbrayıl rayonunun Mehdili kəndindən olan Hüseynovlar ailəsinin 27 illik vətən həsrətinə son qoyulmasının sevincini sizlərlə bölüşdük. Əminik ki, tezliklə Ali Başkomandanımız və Müzəffər ordumuz sayəsində Şuşa, Laçın, Kəlbəcər və digər işğal altında olan rayonlarımızın da sakinlərinin vətən həsrətinə son qoyulacaq. Bununla da xalqımız böyük qələbəni bayram edəcək. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.